Axşamınız xeyir olsun, hörmətli kanal 13 izləyiciləri. Hər birinizi Gürcüstanın paytaxtı Tbilisi şəhərindən salamlayıram. Bu günlərin Tbilisidə növbəti dəfə etiraz aksiyasıdır. Şəhərin mərkəzində bugün günorta saatlarından etibarən etiraz aksiyasına başlanılır. Etiraz aksiyasının səbəbi isə Gürcüstanda bir vətəndaş ölümünün və Gürcüstan prokurorluğunun bu ölüm hadisəsini obyektiv araşdırmama səbəbidir. Bu aksiya, bu aksiyanın ilk aksiya, bugün ilk aksiya 3 gün bundan öncə keçirilmişdi. Həmin zaman aksiyaya bir sıra gənclər qoşulmuşdu. Gənclər Gürcüstanın baş prokurorunun istefasını tələb edirlər. Həmçinin işin yenidən baxılmasını, işində nöqsana yol vermiş şəxslərin cəzalandırılmasını tələb edirdilər. O aksiyadan sonra növbəti aksiya bugün baş tutdu. Aksiya artıq saat 15-16 radələrindən etibarən start götürdü. İnsanlar gördüyünüz Gürcüstanın keçmiş parlament binasının qarşısına yığışmağa başladılar. Qeyd edir ki, gördüyünüz bugünə parlament binasıdır. Deputatlar buradan köçüb Kutaisidə, yəni parlament iclasları Kutaisidə keçirilir. Bu isə artıq hökumət binasıdır. Deməli, hökumət binasını toplaşıblar yenidən və bir saat hardasa, bir saat bundan öncə məlumat gəldi ki, etirazlardan sonra Gürcüstanın baş prokuroru Xatadze istefa ərizəsi yazıb. Bəli, bəli. Hardasa bu günlərin burada maksimum 7000, 5000, 7000 arası etirazçı var. Amma gördüyünüz kimi Gürcüstanın baş prokuroru istefa vermək qərarına gəlib. Hal-hazırda etirazçıların digər tələbləri səslənilir. Onlar Gürcüzə danışdıqlarına görə mən başa düşmürəm. Təəssüflər olsun ki, nə deyirlər. Amma Gürcülərlə burada söhbət edirəm, yəni rus dilində, ingilis dilində bir neçəsi ilə söhbət etmişəm. Onlar bildirirlər ki, etirazçıların artıq yeni tələbləri də var. Yeni tələblər isə ondan ibarətdir ki, iş obyektiv aparılsın. İşin bu vəziyyətə gətirilməsində qərəzin olub, yoxsa ki, səhlənkarlığa görə bu hadisənin olduğuna, yəni ki, araşdırılmalıdır. Etirazçılar bildirirlər ki, onlar bilmək istəyirlər ki, prokurorun yanlış qərarı nəyin əsasındadır? Bu qərəzdir, yoxsa ki, bu işi aparan prokurorluq orqanlarının səriştəsizliyidir. Onlar bildirirlər ki, bu sırf indi bu məsələ ən birinci araşdırılmalıdır. Əgər qərəz varsa, deməli, burada başqa məsələlər də ola bilər. Rüşvət haqqı ola bilər, başqa məsələlər ola bilər. Və ona görə də onlar ciddi araşdırma tələb edirlər. Gördüyünüz kimi həyat burada öz axarını, orada miting gedir. Burada isə həyat öz axarını davam edir. Mən polisləri də sizə göstərmək istərdim. Polislər yığışıblar. Polislər sadəcə olaraq bir kənarda durublar. Baxın, bunlar Gürcüstan polisləridir. Onlar mitingə heç bir halda müdaxilə etmirlər. Sadəcə durublar, gözləyirlər. Mitingçilərin təhlükəsizliyini təmin etmək üçün bura yığışıblar. Yəni, baxın, bu şəraitdə miting davam edir. Bu da bir neçə gün bundan öncə də burada, bir neçə, iki gün öncə bu parlamentin qabağında Əfqan Muxtarlı ilə bağlı Gürcüstanın hüquq müdafiə təşkilatları və Azərbaycanlı aktivistlər də miting eləmişdilər. Ondan əvvəl də biz burada bir neçə miting müşahidə eləmişik.
demək olar ki, ayda 2-3 miting keçirilir. Hər ay burada mitingdir. Gördüyünüz bu əsas yol, magistral yol bağlanır və insanlar küçələrə çıxaraq bu və ya digər hadisələrə sivil formada etiraz edirlər. Polis də onların etirazına həmişə, belə deyək, normal yanaşır.